İnteriyerinə canlılıq vermək üçün müxtəlif vasitələrdən istifadə olunur. Onlardan biri də dartma tavanlardır. Fərqli materiallardan hazırlanmış müxtəlif növləri var. Bəs dartma tavan seçərkən nələrə diqqət etməliyik? Keyfiyyət tərkibini və yaxud da keyfiyyət sertifikatının olub-olmadığını yoxlamasına. Çünki adətən dartma tavanlar uşaq otaqlarında, qonaq otaqlarında istifadə olunduğu üçün onlardan xüsusi qoxular gəlir. Onun keyfiyyət tərkibini göstərən sertifikatı olmalıdır. Onların rənginin, davamlılığının hansı printerdə ultraviolet çap olub-olmadığını yoxlamaq lazımdır. Səma şəkilləri, naxışlar, şəbəkələr, belə sifarişlər daha çox olur. İlk növbədə dartma tavan hansı məkan üçün seçdiyinizi nəzərə almalısınız? Parlaq dartma tavanlar daha çox vanna otaqlarında istifadə olunur. Onlar səliqəli görünüş verməklə yanaşı, həm də nəmişliyin qarşısını alır, quraşdırıldığı məkana su axmasına da mane olur. Fəridə Rəhimova, Tural Orucov, Səhər.